Bizə xəstələr tərəfindən telefon zəngləri və ya sosial şəbəkələrdən SMS vasitəsilə çoxsaylı müraciətlər olunur ki, hansısa MRT nəticəsində və ya qan analizlərinə baxıb xəstələrə standart müalicələr təyin edək. Bu sümük dayaq sistemi xəstəlikləri üçün demək olar ki yol verilməzdir. Çünki xəstəliyin başlama səbəbindən asılı olaraq hansı müalicə taktikasının seçiləcəyini həkim görmədən, vizual müalicə müayinə etmədən instrumental müayinələrə göndərib dəqiq diaqnoz qoymadan etməsi mümkün deyil. Bu, həkimin deməli, məsuliyyətsizliyi və yaxud savadsızlığı demək deyil. Əksinə, özünü məsuliyyət hiss edən həkim bu addımı heç vaxt atmaz. Həkim görmədən xəstəyə ancaq ağrıkəsici dərman preparatı məsləhət görə bilər ki, hələlik vəziyyətdən çıxması mümkün olsun. Lakin sonrakı etapda xəstə mütləq müayinə olunmalıdır. Onu da qeyd edeyim ki, eyni diaqnozla xəstələr arasında onların müalicə taktikasında hətta fərqli üsullardan da istifadə oluna bilər. Bu, həkimin fərdi yanaşmasıdır. Düzgün müalicə aldıqda oynaqların deformasiyasının dərinliyindən, xəstənin yaşından, əmələ gəlmə səbəbindən asılı olaraq birinci, ikinci, üçüncü dərəcəli deformasiyalarda oynağı yenidən həyata qaytarıb funksiyasını bərpa etmək mümkündür. Bunun üçün də ən müasir müalicə metodu olan proloterapiya və osteopatiyadan istifadə edirik. Lakin gecikmiş hallarda isə artıq 50-lik dərəcəsinə və yaxud da ki, cərrah əməliyyata qədər gətirib çıxara bilər.